Salam, xəbərlərə baxırsınız. Deputat Hadı Rəcəbli yenə də maraqlı açıqlaması ilə gündəmə gəlib. O, əmək haqlarının 50 manat artırılmasını böyük artım kimi qiymətləndirib və hətta insanların yaxşı dolanması üçün bir neçə yerdə işləməsini də məsləhət görüb. Azərbaycanda minimum əmək haqqı 50 manat artırılıb və bu, olduqca böyük rəqəmdir. Bu sözləri müsahibəsində Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri deputat Hadı Rəcəbli deyib. Məgər bu azdırmı, biz bütövlükdə müzakirə edəndə onunla mən də razıyam ki, tələbatla təminat düz mütənasibdir. İnsan təmin oluna-oluna onun tələbatı da artır. Bunu heç vaxt biz qınamamalıyıq. Mənə sual verə bilərlər ki, Hadı müəllim, insan 180 manatla dolana bilərmi? Əlbəttə ki, çətin olar, ancaq ailədə 2 nəfər işləyəndə, adam 2 yerdə çalışanda dolanmaq olar. Doğrudur, burada çətinliklər var və biz də onu qəbul edirik, amma bu o demək deyil ki, sən əvvəlkini yaddan çıxarmalısan. Əvvəl 130 manat idi, indi 180 manat oldu. Gərək bunu da başa düşəsən, deyə Hadı müəllim öz müsahibəsində deyib. Deyə bilərlər ki, haradasa Hadı müəllim, 180 manata dolanmaq olar, əlbəttə çətin olar. 2 nəfər ailədə işləyəndə olar, adam 2 yerdə işləyəndə ola bilər olsun. Amma burada çətinlik var, bəli, biz onu qəbul edirik. Amma bu ödəmək deyil ki, sən bunu yaddan çıxardasın, 130 manat idi, indi gəldi 180 manat oldu. Bunu da gərək deyək. Bəzən görürsən ki, bu unudulur, başlayırlar başqa məsələlə müzakirə eləmək. Moskvada keçirilən brifinqdə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova yenə də azərbaycanlı jurnalistə qarşı kobud cavablar verib. Zaxarovanın azərbaycanlılara qarşı kobud davranışları artıq onun üçün adi hal alıb. Azərbaycanlı jurnalist Zaxarovaya ünvanladığı sualında Rusiyanın Dağlıq Qarabağ münaqişəsinin tənzimlənməsi üzrə ATƏT-in Minsk qrupunun həmsədri olduğunu xatırladıb və forumda separatçıların iştirakının yol verilməz hesab etdiyini bildirib. Zaxarova isə Rusiyanın həmsədrliyinin buna nə dəxli var deyib. Moskvada Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarovanın ənənəvi brifinqdə azərbaycanlı jurnalist Moskvada Lazerov klubu forumunun keçirilməsi barədə məlumat verib və bildirib ki, həmin tədbirdə Azərbaycanın işğal olunmuş ərazilərindən gəlmiş separatçıların təmsilçiləri iştirak edəcəklər. Azərbaycanlı jurnalist Zaxarovaya ünvanladığı sualda Rusiyanın Dağlıq Qarabağ münaqişəsinin tənzimlənməsi üzrə ATƏT-in Minsk qrupunun həmsədri olduğunu xatırladıb və forumda separatçıların iştirakının yol verilməz hesab etdiyini bildirib. Buna cavab olaraq Mariya Zaxarova deyib, dayanın, Rusiyanın həmsədirliyinin buna nə dəxli var? Bu məsələləri sualınızda necə uzlaşdırırsınız? Görmürsünüzmü, siz özünüz sualınızda elə şeyləri birləşdirirsiniz ki, bunları birləşdirmək lazım deyil. Şübhəsiz ki, Rusiya ATƏT-in Minsk qrupunun həmsədridir və rəsmi səviyyədə üzərinə götürdüyü bütün öhdəlikləri yerinə yetirir. Eyni zamanda Moskvada yüzlərlə müxtəlif mövzulu forumlar keçirilir. Əgər sizdə məlumat varsa ki, burada hansısa tərzdə rəsmi şəxslər iştirak edir, zəhmət olmasa mənə bu məlumatı təqdim edin, aydınlaşdıraram. Məndə belə bir məlumat yoxdur, deyə Mariya Zaxarova bildirib. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi əlavə edib ki, qeyri-hökumət təşkilatları və vətəndaş cəmiyyəti tərəfindən tədbirlərin təşkil edilməsi Rusiya qanunvericiliyində təsbit olunmuş məsələdir. Vəkillər kollegiyası nəhayət ki, vəkil Yalçın İmanovla bağlı qərar verib. Fevralın 22-sində Gəncə İnzibati İqtisadi Məhkəməsində hakim Kənan Vəliyevin sədrliyi ilə Vəkillər kollegiyasının Yalçın İmanova qarşı iddiası üzrə qərar çıxarılıb. Qərara əsasən Yalçın İmanovun vəkillik fəaliyyətinə xitam verilib. Fevralın 22-sində Gəncə İnzibati İqtisadi Məhkəməsində hakim Kənan Vəliyevin sədrliyi ilə Vəkillər kollegiyasının Yalçın İmanova qarşı iddiası üzrə qərar çıxarılıb. Qərara əsasən Yalçın İmanovun vəkillik fəaliyyətinə xitam verilib. İmanov bildirib ki, qərardan apellyasiya şikayəti verəcək, çünki qərarı qanunsuz və əsassız hesab edir. Deyir ki, onun vəkillikdən uzaqlaşdırılması siyasi sifarişi nəticəsidir, ona görə məhkəmədən gözləntisi yox idi. Bununla belə, qərardan apellyasiya şikayəti verəcək, çünki məqsəd bu işi Avropa Məhkəməsinə göndərməkdir. Prezident Xəzərin statusuna dair qanunu imzalayıb. Prezident İlham Əliyev Xəzər dənizinin hüquqi statusu haqda konvensiyanın təsdiq edilməsi barədə Azərbaycan Respublikasının qanununu imzalayıb.
Bununla Xəzər dənizinin hüquqi statusu haqqında 2018-ci il avqustun 12-sində Aktau şəhərində imzalanmış komissiya təsdiq edilib. Gəncə hadisələri zamanı həbs olunanlardan 11 nəfərə toplamda 89 il həbs cəzası verilib. Gəncə hadisələri zamanı saxlanılan 11 nəfərə hökm oxunub. Bu barədə həbs olunanların yaxınları məlumat veriblər. Məlumatda bildirilir ki, Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən məhkəmə iclasında Hacıyev Marif, Rızayev Şahlar 9 il, Məhərəmov Kemal, Ələkbərov Nizami 6 ay müddətinə, Ruslan Rızayev, Bayramov Tural, Verziyev Toğrul, Həsənov Aras, Əşrafov Vaqif və digərləri 8 il müddətinə azadlıqdan məhrum ediliblər. Sözü gedən şəxslər Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 220.1 və 315.2 maddələri ilə ittiham olunurlar. Milli Şuranın 23 fevrala təyin olunan mitinginə Bakı Şəhər İcra Hakimiyyətinin yox deməsindən sonra Milli Şura geri çəkilməyərək yeni miting təyin edib. Bu dəfəki miting 2 mart tarixinə təyin edilib. Görək, Bakı Şəhər İcra Hakimiyyəti bu dəfəki mitingə də yox deyəcəkmi? Milli Şura martın 2-sində Bakıda məhsul stadionunda miting keçirmək barədə qərar qəbul edib. Bu barədə AXÇP sədri Əli Kərimli canlı yayımda bildirib. Kərimli hökumətin siyasətini tənqid edib. O, mitingdə siyasi məhbuslara azadlıq, demokratik tələblərlə yanaşı, sosial tələblərin də diqqət mərkəzində olacağını bildirib. Tibbi sığorta təmin olunmalı, elektrik və qazın qiyməti endirilməli, onkoloji xəstələr tam pulsuz müalicə edilməli, pensiya təminatı məsələsinə yenidən baxılmalı, pensiyalar, müavinətlər, maaşlar artırılmalıdır. Əhalinin banklara problemli kreditlərlə bağlı borçları dövlət tərəfindən ödənilməli, təhsil pulsuz olmalıdır. AXÇP sədri mitingdə tələb edəcək sosial məsələlərdən danışarkən deyib. O, mitingin xalq tərəfindən kütləvi şəkildə dəstəklədiyini deyib. Milli Şura sonuncu mitingini yanvarın 19-unda keçirib. Mitingin əsas tələbi Mehman Hüseynova və digər siyasi məhbuslara azadlıq tələb etmək olub. Bu miting müxalifətin son illərdə keçirdiyi ən kütləvi aksiya olub. Bundan sonra Bakı Meriyası Milli Şuranın yanvarın 26-sına, fevralın 23-ünə təyin etdiyi mitinglərə icazə verməyib. Bu saatlıq bu qədər, axşam xəbərlərini izləməyi unutmayın.